Yok, 10 keçen dəhşə ona xəbər yoxdur. Onu desən maralsızdır. Desdirdi. Ona xəbər yoxdur. Ya biz onu necə olur? Onda yazılma tarixi var da. Bu torpaqlar verildi, aləm qaldı, ölkə dağıldı. Toy gəldik, oturduq, bəzi şairlərimiz çıxdı televiziyaya, qayıtdı ki, biz böyük xalqın oğlanlarıyıq. Biz böyük xalqın oğlanlarıyıq. Mən oturdum, fikirləşdim, mə deyəm bir də qalış. 54% torpaq işğal olub bunun, bu niyə böyük daha? Dərbənd orada məliyir, Təbriz burada məliyir, Göyçü orada məliyir, Borçalı bu yanda məliyir. Xeyr olsun ha, nə böyük deyəm. Götürdüm yazdım ki, hamımız deyirik biz böyük xalqıq. Böyük ola ola, qırağda qaldıq. Boş fikirlər ilə xəyala daldıq, ya Rəb bu millətə yazığın gəlsin. Dedəsi zülm ilə açıbdan olub. Qohum əqrabası qaçıb, yan olub. 70 il dilimiz qadağan olub, ya Rəb bu millətə yazığın gəlsin. Şair, hünərim var yaz ilə yarat. Oxusun qoy onu qara cəmaat, anası mamadı, qardaşı burat, ya Rəb bu millətə yazığın gəlsin. Yolunu bilmədi heç hara döndü, ağ günü geriyə qapqara döndü, məscidi kulub oldu, ambara döndü, ya Rəb bu millətə yazığın gəlsin, dərdimiz böyüdü bir dənə qardaş. Qarışıb da aləm qalmışıq çaşbaş, sağıcısı deputat, mollası alkaş, ya Rəb bu millətə yazığın gəlsin. Çoxu bəyənməyib aza uymuşuq, sonalar uçurdu, qaza uymuşuq, hanı zabıl seyyah caza uymuşuq, ya Rəb bu millətə yazığın gəlsin. Zəhəri verdilər, baltəki aldıq. Yersizlər gəldilər, biz yersiz olduq. Erməni öyünü kirayə qaldıq. Ya Rəb, bu millətə yazığın gəlsin. Nadürüs nakesi gezdirdik əl-əl. Yeri verdik onlara özümüzdən əvvəl. Şamiyana tuzdan qoymuşuq heykəl. Ya Rəb, bu millətə yazığın gəlsin. Üzük özgələrin torpaq başına, hevsləndik gözdən axan yaşına, Kiyov kimi əcdafı qaldırdıq dağın başına. Ya Rəb, bu millətə yazığın gəlsin. Eyni paltar giydik toyda yasında, battıq ölkəmizin hisipasında, oğlu Babək araq putulkasında, ya Rəb bu millətə yazığın gəlsin. Dərdi qəm üstündə qalaq qalıbdı, qələmlər susubdı, varaq qalıbdı, xan qızına atama zaloq qalıbdı, ya Rəb bu millətə yazığın gəlsin. O qədə eyliyib bollu günahı, oxumayıb Quranı, tanımır Allahı, əsir yesir qoyub malla pənahı, ya Rəb bu millətə yazığın gəlsin. Ağırlıdan qabağa seçdik gəlini, tutub saxlamadıq buranın əlini, erməni apardı qızı, gəlini, ya Rəb bu millətə yazığın gəlsin. Tutub quyruğundan qoca dövranın, bilmədik qədrini dəqiqə anın, qəbri tapdalanır Sultan Paşanın, ya Rəb bu millətə yazığın gəlsin, özümüz özümüzü hər an anlattıq. Köynə yaramızı tatdıq, qopartdıq, xocalını da verdik, şanı da satdıq, ya Rəb bu millətə yazığın gəlsin. İmkan tapıb, taramadıq saçını, tapanmırıq günahlını, suçunu, qumara qoydular bu vaxtin Allahsını, ya Rəb, bu millətə yazığın gəlsin. Orada oğul ölüb, orada nər yedib, çəmənlər saftanıb, güllər sər yedib, Ağdərə Cəbrail Kəlbəzər yedib, ya Rəb, bu millətə yazığın gəlsin. Çoxlu kitablarım qalıb yazılı, daşınır sərvəti pulu, qızılı, dağılıb zəngilən hanı fizuli, ya Rəb, bu millətə yazığın gəlsin. Xətir yetdi qardaş, hörmət də yetdi. Şərəf tapdalandı, ismət də yetdi. Ağdam xaraba qeyrət idi, qeyrət də yetdi, ya Rəb bu millətə yazığın gəlsin. Yığılan rüşvəti nəzir eylədik. Hazır yiyənləri hazır eylədik. Biz cibgiri, banditi nazir eylədik, ya Rəb bu millətə yazığın gəlsin. Ayrana göndərdik, qatır çıxartdıq. Təmiz bədəmizə lotur çıxartdıq. Axırda qatır Məmmədi də qotur çıxartdıq, ya Rəb bu millətə yazığın gəlsin. Otur gələn qardaş, mən deyim, sən yaz. Dərdimiz böyükdür, yazmasaq olmaz. Gecə gündüz dua eləyir bu yazıq eyvaz. Ya Rəb, bu millətə yazığın yaz. Deyim böyükdür. Sağ ol, sağ ol. Deyim böyükdür. Haradır böyük? Kimdir böyük? Sağ ol, sağ ol. Otur mənə söhbət elə, mən deyim böyük kimi. Mən, yəni...